Böyük Nizami'nin vətəni Kirabat şəhərinin siması gündən günə dəyişir və gözəlləşir. Hələ bir neçə ay bundan əvvəl Kirabada yolu düşənlər bu nəhəng polad qülləni görə bilməzdilər. Bakı-Kirabat radio reli xəttinin başa çatdırılması qədim şəhərdə böyük bayrama çevrildi. Bu münasibətlə keçirilən mitingə minlərlə zəhmətkeş toplaşmışdı. Kirabat Şəhər Partiya Komitəsinin birinci katibi Gözəlov yoldaş, Zaqafqaziyada ilk radio reli xəttinin vaxtından xeyli əvvəl çəkilib qurtarması münasibəti ilə inşaatçıları və şəhər zəhmətkeşlərini təbrik etdi. Axşam baş mühəndis Rıza Rızayev Kirabat Televiziya Mərkəzini Bakı ilə birləşdirdi. Bugündən Kirabatlılar və ətraf rayonların zəhmətkeşləri Bakı televiziya verilişlərinə baxa biləcəklər.